Dostbank rahat istifadəsiylə müştərilərimizin həyatını asanlaşdırır. Dostbank kart istifadəçiləri üçün hansı imkanları təqdim edir? Günün istənilən vaxtı ölkə daxili və ya ölkə xarici kartlara pul köçürmələrinizi edin. Kommunal xidmətlər, mobil, internet, TV, büdcə, hətta parking ödənişlərinizi asanlıqla həyata keçirin. Kartı olmayan dostunuza pulu Cash by Code xidməti ilə göndərin. Bank rekvizitlərinizi bir toxunuşla paylaşın. Kartınızın balansını istədiyiniz vaxt artırın. Hesabınızın təhlükədə olduğunu hiss etsəniz, bir kliklə kartınızı bloklayın və ya blokdan çıxarın. Əməliyyatlarınızın çıxarışını əldə edin, ödənişlərinizə nəzarət edin. Dostbank ilə kartlarınıza nəzarət öz əlinizdədir. Dostbank, sizə yaxın dostbankçılıq.